Heydər Əliyevin rəhbərliyi dövründə yetişən jurnalistikanın və formalaşan jurnalistlərin hər birinin amalı eyni idi. Ümummilli lider, milyonların sevimlisi, böyük şəxsiyyət və bənzəri olmayan müsahiblə. Heydər Əliyevlə bircə dəfə də olsun həm söhbət olmaq, ona sual ünvanlamaq. Bu, təbii ki, hər bir jurnalistin qazana biləcəyi ən böyük uğur ola bilərdi. O uğuru, o zirvəni fəth edən jurnalistlər bugün bizim müsahibimiz kimi Heydər Əliyevlə bağlı xatirələrini dilə gətirib. 18-19 yaşım ərəfəsi idi ki, mən Heydər Əliyevlə çalışmaq şansı qazandım, belə deyək. Bu bizim üçün böyük uğur idi, həm də şərəf idi şübhəsiz ki. Azərbaycan jurnalistikasının o zamandan etibarən müstəqil olaraq fəaliyyət göstərməsi, heç bir senzura olmadan, rahat olaraq fəaliyyət göstərməsinin səbəbkarı Heydər Əliyev olub. Nə qədər çox qrafiki gərgin olursa olsun, mütləq bütün görüşlərdən sonra bizim suallarımıza cavab verirdi. Mən belə lider çox nadir gördüm ki, cəmiyyətdə jurnalistlərin də jurnalistikanın rolunu bu qədər yüksək qiymətləndirə bilsin. Havalimanında olub ilk çəkilişim Heydər Əliyevlə və mən İşdən çıxanda dedim ki, lider televiziyasında işləyirdim o vaxtlar, mən bu sualı prezidentə verəcəm. Və getdik. Getdik, hərə öz yerini tutdu. Mən də ilk dəfədir getmişəm. İlk dəfə getmişəmsə biraz kənarlarda dururdum, çünki hərənin öz yeri var idi o vaxtı. Mən də bir kənarda durdum və müsahibə öz axarı ilə davam eləyir. Mən də necə gözlərində donub qalmışamsa, heç bir sual verə bilmirəm. Bir də gördüm bizim operatorumuz Kənan Məhəmmədov. Qoluma belə astaca vurdu, dedi ki, Aynur, sən sual verəcəkdin. Ondan sonra mən ilk sualımı verdim. Hər zamanda onu vurguluyurdu ki, mən sizin materiallarınızın fərqliliyini hiss eləmək istəyirəm. Tam səmimi edirəm. İnandırım sizi ki, bizim hər birimizi tanıyırdı. Ayrı-ayrılıqda tanıyırdı. Hər birimizə yanaşması fərqli idi. Hər bir jurnalistlə çalışırdı ki, şübhəsiz ki, dövlət başçısına sual versin və verdiyi sualın sambalı, səviyyəsi, çəkisi Heydər Əliyev tərəfindən alınan cavab o jurnalistin həm də uğuruydu. Mən sizə dövlətin adını çəkməyərək, fövqəli gücə malik dövlətin rəhbərinin, general və marşallarının Heydər Əliyevə, cənab prezident, bizim prezidentin bugünkü gərgin geosiyasi vəziyyətdə sizin məsləhətinizə ehtiyacı var dediyinin şahidi olmuşam. Biz bundan fəxr edirdik. O bizim başımızın ucalığı idi. Bilirsiniz? Bir şey unutmayın dedim. Biz harayasa çıxanda hər birimiz ölkəmizin hüdudlarından, Azərbaycanın hüdudlarından kənara çıxanda ilk öncə peşə kimliyimizdən çıxmırıq. Jurnalist, həkim, mühəndis və s. siyasətçi. Biz ilk öncə milli kimliyimizdən çıxırıq, vətəndaş kimliyimizdən çıxırıq, azərbaycanlı kimliyimizdən çıxırıq. Ona görə tariximizi çox yaxşı biləcəksiniz. Tariximizi, kimliyimizi, həqiqətlərimizi ki, siz çıxanda onları yaxşı tanıda biləsiniz, təbliğ edə biləsiniz. Peterburqda səfərdə idi və çox qəribədir ki, həmən səfərdə bəyaz gecələr olur, bilirsiniz Peterburqda, həmən Ərəfəyət təsadüf eləmişdi. Onu necə qarşıladılar? Dedilər ki, cənab prezident, Svami Sonsi Pırşılı, sizinlə bərabər günəş gəlib bizə. Bax, belə bir Rusiyada, Peterburqda onu necə sevirdilər? Yəni, insanlar necə axışdılar onun üstünə? Yəni, biri var, bilirsiniz, tək Azərbaycan deyildi. Bir ölkəyə getmişdik. Biz baxdıq, gördük ki, arada belə mətbuat konfransı idi. O ölkənin rəhbərinlə ümumili liderimiz dayanmışdılar. Heyətlər dayanır və jurnalistlər də suallar verir. Baxırdıq ki, mən bir müşahidə elədim ki, belə onlara baxır, diqqətlə müşahidə edir onların dediyini, hər şeylərlə. Sonra bizə baxır, onlara baxır, bizə baxır. Çıxandan sonra o tədmin deyim ki, cənab prezident, nəsə bir məsələm vardı, çox diqqətlə onlara baxırdınız, bizə baxırdınız. Dedi ki, müqayisə eləyirdim, siz onlardan daha yaxşı görünürdünüz. Həm savadınız, suallarınız, davranışınız, özünüzün hətta geyiminizlə ki, siz artıq Azərbaycanı təmsil edən jurnalistlərsiniz, çox qaydasında olmalıdır hər şey protokola, qaydalara uyğun. Siz deyir, daha yaxşı görünürdünüz hər şeylə, xoşuma gəldiniz. Cənab prezident Qazaxıstana rəsmi səfərə getmişdi. Mən mətbuat konferansı olacaq, indi necəsə soruşmalıyam Nursultan Nazarbayevdən ki, bu Bakı-Tiflis-Ceyhan qoşulacaq ya qoşulmayacaq. Biz çıxdıq artıq mətbuat konferansı. Biz həmkarlarımızın bir neçəsi söhbət edirdik ki, bu mövzu artıq bunu necə Qazaxıstanın yanaşmasını məlumat kimi edək. Bir də gördüm, kimsə qolumdan belə tutub.
baxdıq, belə çönüb gördüm cənab prezident, biz dayanmışıq jurnalistlər və Nursultan Nazarbayev də yanında. Nursultan Nazarbayev dedi, cənab prezident Heydər Əliyevə dedi ki, bəs bu sizin qızınızdır, yəni Azərbaycanın. O da dedi, bəli, bizim qızımızdır. Bununla dedi, məsələ çox çətindir, biraz zarafatlı. Rəhmətli Heydər Əliyev bir əlindən də tutdu Nursultan Nazarbayev qonan və bunu dedi. Dedi ki, qızım, bax, bir şey heç unutma. Biz Bakı-Tiflis-Ceyhanı mütləq həyata keçirəcəyik. O kəmər mütləq olacaq. Azərbaycanın gücünü hiss eləyirdi onun çıxışlarında, qonaqlarla danışıqlarında və onun bir baxışı yetirdi bizə. Bir qəribə, çox gözəl baxışı var idi. Bir baxışında hiss eləyirdin ki, artıq bəyanat verəcək. Nərdən deyir ki, kameraları söndürün, uşaqla gəl söhbət eləyə, məsələn, sizinlə problemimiz var, məsələn, çox maraqlanırdı bizlə. Mən sizə sual vermək istəyirəm. Keyfiniz necədir? Bir şey səviyyədir. Necə yaşayırsınız, yaxşısınız? Şükür Allah'a. Da? Maaşınız falan hamısı var da? Təbii, da? Maddi çatı niyəz yoxdur ki? Sizə bir köməyim lazımdır, yoxsa yox? Sizin sağlığınız Azərbaycan xalqına kömək edəcəm. Çox sağ olun. Biz Türkiyə səfərinə getməliydik, yəni adlar verilmişdi o vaxtda. Mən problemlər çıxdı, mən o səfərə getmədim, Türkiyə səfərinə getmədim. O, siz görmüşsünüz yəqin ki, prezident alça verir jurnalistlərə. Həmin o alçanı verəndə soruşub ki, o qız hanı? Bizim müxbir oradan zəng elədi ki, prezident səni soruşdu, doğrudan o qədər mənə xoş təsir elədi ki, yəni deməli, yaddaşlarda qalırıq. Yaddaşlarda qalırıq, əgər biz prezidentin yaddaşında qalmışıqsa, o biz üçün böyük bir uğurdur. Heydər Əliyev üçün güclü Azərbaycandan önəmli heç bir şey yox idi. Heydər Əliyev üçün ən böyük ağrı torpaqlarımızın işğal altında olmasıydı. Heydər Əliyevin yanında öyrəndiyimiz ən önəmli şey bu idi. Ümumilli maraqların, ümumi maraqların, şəxsi maraqlardan üstün olmasın. Biz itirəndə, mənim yadımdadır, biz aeroportdaydı, biz də o zaman cənab prezident səfərdən geri dönürdü, biz ağır xəbər alandı. Hamımız şokdaydı, hamımız, nə deyirəm, insan öz əzizini, öz doğmasını, illərlə bağlı olduğu itkisini necə yaşayır? Biz onu ucud yaşayırıq. Biz Heydər Əliyevi qəlbimizlə, düşüncəmizlə daxilə sevmişik ki, bu sevgi də əbədi yaşar şəxsiyyət üçündür, bilirsiniz. Bu insanın özündən gəlir və özündən də gedəcək. O bizim hamımızın içindədir. Tam səmimiyyətimlə deyirəm sizə.